Azerbaycan Respublikası Silahlı Kuvvetleri'nin bildirdiğine göre İran'la sərhədlərdə olan məntəqələr tamamilə azad edilib. Amma Ermənistan Azerbaycan daxilində və qanuni sərhədlərdən neçə kilometr kənarda Rusiya bayrağını bir neçə istiqamətdə asıblar. Tabi yolla Azerbaycan ordusunun qanuni sərhədlərdə irəliləməsinin qarşısını alırlar. Ermənistan Rusiya ilə rəsmi müqaviləyə əsasən ki, Rusiya Ermənistan sərhədlərini qorumağa öhdəlik götürüb, Rusiya bayrağını erməni işğalında olan nöqtələrə asıblar. Bundan başqa bir neçə sərhəd postlarında da Rusiya bayrağı asılıb, amma hal-hazırda sərhəd postları Azərbaycan Silahlı Birləşmələrinin nəzarətindədir. Bu pərtəm Azərbaycanınkidir, bu Rusunkudur. Gətiriblər oğurluqla bağlayırlar bura. Onu da heç kimi qoyub qəbul eləməzlər. Azərbaycan qəbul eləməz. Məsələn, bizə də bunların zatları vardı, zərərləri vardı. Gəl bizim bağ-bağ atımıza top birdən düşür. Ya birdən heyvanımızı öylər, bir heyvanımızı vurdular. Qabağın gərək gözümüzü açıb biz birdən Azərbaycanlı bu torpaq. Qulam misanacan, bu Azərbaycanlıdır. Bura biz gözümüzü açıb, yəni bizim, mən balaca idim burada olan zaman. Azərbaycanlılar burada görmüşük biz. Bizə nələn sualdır ki, nə cür olubdur burada, bu parçamı qoyublar burada. Bunların məğri ki vardı, məğridən bir az bağlıq, 2-3 kilometr belalıq Ermənistanında. Rusiya bayrağı bir halda Azərbaycan daxilində dalğalanır ki, Vladimir Putin rəsmi olaraq bildirib ki, Rusiya Dağlıq Qarabağ münaqişəsində bitərəf mövqeydədir. Valla bizdən sual olunur ki, bu Rusiyanın pərçəmini bura niyə gətirib vurublar? Bu Rusiyanın torpağıdır ya bu Azərbaycanın torpağıdır? Azərbaycan şəhidlərinə həmlə eləyir, bunlar öz qorxularından. Gətiriblər Rusun bayrağını vuruplar ora. Bura Azərbaycan torpağıdır. Azərilərin indi ermənilər qorxudan gətirib Rus pərçəmini qoyublar bura. Elə pərçəmi gətirib bura vuruplar. Bir hesabı bura vurmaq caiz deyil. Bura gətirib bura. Bura caiz deyil. Pərçəmlərini gətiriblər bura ki Rusiyanı vuruplar. Bura Rusiyanla, bura Azərbaycanın iş. Rusiya Federasiyası Müdafiə Nazirliyi ermənilər tərəfindən bayrağın münaqişə zonasında istifadə olunmasına dair bu dəqiqəyə qədər heç bir açıqlama rəsmi olaraq bildirməyibdi. Yavər Nidrəti, Səhər Beynəlxalq Televiziya kanalı, Xudafirin.